Salam əziz izləyicilər, bugünkü buraxılışımızın mövzusu verəsəlikdir. Bu haqda suallarımızı Ədliyyə Nazirliyinin Qeydiyyat Notariat Baş İdarəsi Notariat İdarəsinin böyük məsləhətçisi Ədliyyə müşaviri Zeynəb xanım Dünyamalıyeva cavablandıracaq. Salam Zeynəb xanım, xoş gördük sizi. Salam Nigar xanım. Zeynəb xanım, verəsəliyin əsasları, yəni ölmüş şəxsin əmlakının digər şəxslərə keçməsinin əsasları hansılardır? Salam hörmətli izləyicilər. Azərbaycan Respublikası Konstitusiyasının 29-cu maddəsində dövlətin vərəsəlik hüququna təminat verməsi təsbit olunmuşdur. Bu isə hər bir şəxsin miras qoyan olmaq, vəsiyyət edə bilmək, mirası qəbul etmək və mirası sahibliyi həyata keçirmək hüququnun olmasıdır. Azərbaycan Respublikası Mülki Məcəlləsinin 1133-cü maddəsinə əsasən ölmüş şəxsin, yəni miras qoyan əmlakı sağ olan şəxslərə, yəni vərəsələrə qanun üzrə, vəsiyyət üzrə və yaxud hər iki əsasla keçir. Qanun üzrə vərəsəlik o halda yaranır ki, vəsiyyətnamə olmur, yaxud vəsiyyətnamə tamamilə və ya qismən etibarsız hesab olunur. Göründüyü kimi, qanun üzrə vərəsəliyin yaranması vəsiyyətnamənin mövcud olub-olmamasından asılıdır. Əgər şəxs bütün əmlakını vəsiyyət etmişdirsə, bu halda qanun üzrə vərəsəlik yaranır. Qanun üzrə vərəsəlik mirasın ölmüş şəxsin qohumlarına və qanunda göstərilmiş şəxslərə keçməsidir. Vəsiyyət üzrə vərəsəlik isə ölməsi halı üçün fiziki şəxsin öz əmlakı barəsində yazılı formada tərtib etdiyi sərəncama əsasən mirasın vəsiyyətnamədə göstərilmiş şəxslərə keçməsidir. Zeynəb xanım, bəs vərəsəlik hüququnun subyektləri, yəni miras qoyan və vərəsə kimlər ola bilər? Azərbaycan Respublikası Mülki Məcəlləsinin 145-ci maddəsində göstərilir. Miras qoyanın ölməsi və yaxud da məhkəmə qaydasında ölmüş elan edilməsi ilə miras açılır. Yəni, miras qoyan yalnız fiziki şəxs ola bilər. Vərəsə isə mirasın açıldığı vaxt sağ olan, ha belə miras açıldıqdan sonra doğulan uşaqlar qanun üzrə, miras açıldığı vaxt sağ olan, miras açıldığı vaxta dək mayası bağlanmış şəxslər onun və miras qoyan uşaqları olub-olmamasından asılı olmayaraq vəsiyyətnamə üzrə vərəsə ola bilərlər. Qeyd etmək lazımdır ki, hüquqi şəxslər də vəsiyyətnamə üzrə vərəsə ola bilərlər, lakin hüquqi şəxslər mirasın açıldığı vaxtda da qanunla müəyyən olmuş formada təşkil edilməlidirlər. Yəni, dövlət qeydiyyatından keçməlidirlər. Bir daha fikrimizi tamamlamaq üçün mən belə bir qeyd etmək istərdim ki, qanun üzrə vərəsələr dövlət və miras qoyanın qanunda göstərilmiş, yəni 159-cu maddədə göstərilmiş vərəsələri ola bildiyi halda, vəsiyyətnamə üzrə vərəsələri isə fiziki şəxslər, hüquqi şəxslər, dövlət və bələdiyyə ola bilər. Çox sağ olun, Zeynəb xanım. Bəs qanun üzrə vərəsəlikdə təmsilçilik, irsi, transmissiya və komorient vərəsəlik nədir? Qanunvericiliyin tələbinə görə miras qoyandan əvvəl ölmüş və yaxud onunla eyni gündə ölən şəxs onun vərəsəsi hesab olunmur. Yəni, Mülki Məcəllənin 159.1-ci və 3-cü maddəsinə əsasən miras qoyanın nəvə nəticələri o halda vərəsəliyə çağırılırlar ki, mirasın açıldığı vaxt onların vərəsi ola biləcək valideyni sağ olmasın. Eyni zamanda həmin Mülki Məcəllənin 159-cu maddəsində 2-ci növbədə olan miras qoyanın bacısı və qardaşı uşaqları o halda təmsilçilik üzrə vərəsəliyə çağırılırlar ki, mirasın açıldığı vaxt onların vərəsi ola biləcək valideynləri sağ olmasın. Göründüyü kimi, qanun üzrə vərəsəlikdə həm 159-cu maddədə göstərilmiş 5 növbə üzrə vərəsələr bilavasitə vərəsi ola bildiyi halda, mirasın açıldığı vaxtda da ki, onların sağ olmayan vərəsələrinin vərəsələri də təmsilçilik üzrə vərəsəliyə çağırıla bilirlər. Miras qoyanla eyni gündə ölən, yəni günün sonuna dək, sutkanın bitməsinə dək ölən şəxslər bir-birindən sonra vərəsə olmurlar. Yəni, miras qoyan və vərəsə eyni gündə ölərsə, onlar komorient vərəsə hesab olunurlar. Hər birinin ölümündən sonra ayrıca vərəsəli iş açılır. Onlara çatası miras, onların hər birinin ayrılıqda vərəsələrinə verilir. İrsi transmissiya üzrə vərəsəlik isə Mülki Məcəllənin 1252-ci maddəsində öz əksini tapmışdır. Miras açıldıqdan sonra vərəsə mirası qəbul etməyə macal tapmadan öldükdə, bu halda miras onun vərəsələrinə keçir. Bu iki halda olur. Birincisi, mirasın qəbul edilməsinə hüquq
keçir 1252-ci maddəyə əsasən, bir də 1324-cü maddəyə əsasən mirası qəbul etmiş, lakin hüquqlarını rəsmiləşdirməmiş vərəsələrin əmlak hüquqları onun vərəsələrinə keçir. Çox sağ olun Zeynəb xanım, bir daha sizə təşəkkür edirəm və düşünürəm ki, bugün bizi izləyən hər bir vətəndaş üçün bütün bu dedikləriniz kifayət qədər faydalı olacaq. Bir daha çox sağ olun. Mən də təşəkkür edirəm, sağollaşıram. Sağ olun.